Ve devletimiz tarafından 3000 manat değerində vəsait ayrılıb ve bugün o vəsait ortada yoktur. Ağcabədi rayonu Taxta Körpü ərazisində yerləşən 256 saylı qəsəbədə yaşayan Laçın rayonu Vağazin kənd sakini Haqverdiyev Azər dövlət tərəfindən ona verilən evdə kombi sisteminin olmalı olduğuna baxmayaraq bu sistemin quraşdırılmadığını deyir. Salam aleyküm, ərvatı sayır. Mən Haqverdiyev Azər İmranov, Laçın rayonu Vağazin kənd sakini. Gördüyünüz bu arxadakı mənzillə qaşqın kom və məcburi köçkünlər tərəfi. Komitənin sədri tərəfindən bu evi, bu mənzili bizə verirlər və bu mənzilin gördüyünüz kimi kombi sistemi üstündə yoxdur. Və bu ev bana 1-7 ay 2021-ci ildə Rövşən Rzayev cənablar tərəfindən verilirdi və devlətimiz tərəfindən 3000 manat dəyərində vəsait ayrılıb və bugün o vəsait ortada yoxdur. JEK-ə müraciət edirəm. JEK deyir ki, əlimi gətirir mənə bir köhnə kombi verir, deyir əlimizdə olan budur. Götürsən də budur, götürməsən də. 3000 manat dəyərində kombi sistemi yoxa çıxdı. Ortada da heç bir şey yox, sadəcə bir köhnə kombi ilə məni yola vermək istəyirlər. Xahiş edirəm, mənim müraciətimi eşitsinlər, aidiyyatı qurumlar buna köməkdarlıq etsinlər. Rayon üzrə hansı quruma müraciət elədim, hamısı atdı JEK-in üstə. JEK də deyir ki, mənim əlimdə olan köhnə kombidir. Qəbul eləsən də budur, eləməsən də. Sadəcə kombi, nə sipizatoru var, nə turbası var, nə kombi özü var. Devlətimiz də bu kombi sisteminə 3000 manat dəyərində vəsait ayırır. Bu 3000 manat dəyərində olan vəsait yoxa çıxıb. Xahiş edirəm, bana köməkdarlıq edin.